Hər birinizə bir daha deyirəm ki, Babəkin bu ad gününə xoş gəldiniz. Bir daha, hər dəfə demək lazım ki, bu günü yəni yaddan çıxan bir gündür. Orada mehman qardaşım bu günlərə əyləşib. Mehmanın stolunu sağlıq olsun. Gəlsin hər birinizə ad. Mən buradan hələ qızalım Səməd Vurğundan başlamamışam. Səməd Vurğundan başlasam, Allahın dostu səhərə kimi burada oturacaqsın, sanmış. Amma bir ikisini deyəcəm, buraya durmur. Mehman, sizin stolun sağlıq olsun. Sizə mən huzurla Mürcan sağlıq var Zeliyyə. Arzu edirəm həyatda. Nə qədər? Arzu diləyiniz var, hamısı həyata keçmiş olsun. Bağlarınızın xeyir işində. Allah bizi, sizin bağlarının xeyir işində gün o gün olsun. İştirak edirəm. Bir müşahidə ilə görürüm. Yere koymuşlar. Aranızdan. Tamam.